Adamı o cür döyerler. Polisin bir adı var. Polisler adamı koruyor. O paltar ona yaraşmıyor. Evlene vurdular. Yüreğim gitti. Apardılar 20. bölmeye. Orada ambulans hızı verildi. Kanalımıza müraciət edən Azad Rufullayev bildirir ki, Dövlət Yol Polisi əməkdaşı Fariz adlı şəxs onun avtomobilini qovub və körpünün altında onun yolunu bağlayıblar. Daha sonra ailəsi avtomobildə ola-ola onu 5 nəfər polis əməkdaşı ilə birlikdə döyüblər. O deyir ki, ailəsini avtomobili ilə dolandırırdı, indi isə maşını polis şöbəsindədir və bunun üçün də ailəsini dolandıra bilmir. Şikayətçi məsələ ilə bağlı Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək tədbir görülməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Daha etraflı video sujetdə. Salam, akşamız xeyir. Azərbaycan xalqından salam deyirəm hansını. Mən bir kasıb adamım. Kvartıran oturan adamım. Dövlət yol polisi Fariz. Döş nişanında 0343. Yol patrol maşını 362. Növrəli maşın 20 yanvarda məni qovub düz körpünün altında yolumu bağlayıb. Birinci qanun ixtiyaratı yoxdur maşında adam danca maşın sürsün. İkincisi də qanunun yenə də ixtiyaratı yoxdur adamı o cür adamın ailəsinin yanında, adamın uşağının yanında döysün. Həmin bu uşaqlara yardım verirler, bu uşaqlara bakım sosyal verirler, bu uşaqlara ne bileyim hiç ne verilmir. Evlen imkanım yoktu ki bu uşaqları məktəbə göndereyim. Evlen vəziyyətim pisdi. Onlar da mənim maşin, ümidim o maşinədir. O maşini niyə saxlayıblar? Maşin de onlarda, haçar da onlarda, sənətlərim de onlarda. O maşini niyə saxlayıblar? Xahiş edirəm vilayət müəllimindən, vilayət Eyvazovdan xahiş edirəm bir Azərbaycanlı kimi. Bu işə bir əncam çəksinlər. 5 adam, o adamı o cür döyməzlər. Bir sual veririz o dövlət yol polisinə, bu Farizə. Adamı o cür döyərlər. Hep döyür, polisin bir adı var, polisler adamı koruyor. O paltar ona yaraşmıyor. Ya, sağ olsun bizim polislerimiz. Geçen de beni evlene vurdular, yüreğim gitti, apardılar 20. bölmeye. Orada ambulans hızı verildi. Polis hızı verildi ambulans bana yardım göster. Teşekkür ederim polislere. Ama bu devlet, bu yol polisine o paltar yaraşmıyor. Ben iki körpə uşağım, ailəmin yanında maşını apardı, onu əcəb elədim. Məni də apardım bölməyə. O da də mənim iki körpə ailəmi küçələrə niyə buraxdın? Ən azından bir taksi tutub onu evinə göndərərdin. Hə? Bu körpələrin nə günahı var? Nə günahı var bu körpələrin? Saldatdılar da bunlar. Bunlar gələcəyin saldatı deyə bunlar. Ar olsun elə dövlət yol polisinə. Ar olsun.